Biz daha evvellerde muharebeye kadar ve muharebe dövründe, hatta muharebeden sonra da Rus kontingentinin nezaretinde olan bazı arazilerde separatçıların seslendirdiği bu tip beyanatlara rast gelmişik. Ve bu beyanatların hem Ermenistan hem de Qarabağdaki separatçılar için ne kadar ziyanlı olduğu da bir faktı. Bu sözleri publikaz açıklamasında hərbi ekspert Ədalət Verdiyev deyib. Onun sözlerine göre kimseni o cümleden Arayik Arutyunyanı da Azerbaycanın tərkibində yaşamağı məcbur etmirik. Belə bir niyetimiz de olmayıb. Kim Azərbaycan ərazisində yaşamaq istəmirsə, onlar bu barədə Azərbaycanın yaxınlıqda yerləşən güc strukturlarının nümayəndələrinə müraciət edə bilərlər və biz onları Qarabağdan öz ərazilərinə rahatlıqla yola sala bilərik. Stat. Bizə qarşı cinayət törədənlər xaric, qalanlar hamısı ərazilərimizi tərk edib gedə bilərlər. Lakin bu hərbi təlimlərin başlaması isə bir mənalı olaraq Rus kontingentinin dəstəyi ilə baş verir. Ekspert hesab edir ki, biz Rus kontingentindən ərazilərimizdəki erməni silahlılarının təmizlənməsi üçün qrafik tələb etməliyik. Stat. Belə bir qrafik məhdud müddəti nəzərə almalıdır. Əgər qrafikə riayət olunmazsa, Azərbaycan mülki əhalinin daha seyrək yaşadığı ərazilərdə təmizləmə əməliyyatlarına başlaya bilər. Hazırda danışıqlar prosesi getdiyi üçün bəzi qüvvələr bundan sui-istifadə etməyə çalışsa da, onları nəzərinə çatdırmaq lazımdır ki, Azərbaycan üçün danışıqlar prosesi təmizləmə əməliyyatları həyata keçirməyə maniə yaratmır. Statın sonu. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.